forma və ləvazimatların alışında bir alıcı qıtlığı müşahidə olunur. Satıcılar gileylidir və ümumiyyətlə keyfiyyətli forma məsələsi də problemdir. Deyilənə görə əvvəlki izdihamlar yoxdur. Bunun da səbəbi keyfiyyət məsələsidir deyilənə görə. Biz də bunu araşdırmışıq əslində. Bazarda saxta mallar ehtimalı da var. Gəlin baxaq sujetə. Ondan sonra daha bir bu barədə yenə danışacağıq yəni. Ötən illərlə müqayisədə bu il məktəb ləvazimatları və qeyim mağazalarında izdiham müşahidə edilmir. Keçən illər burada iynə atsan yerə düşməzdi. Ancaq indi görürsünüz ki, valideynlər tək-tək gəlirlər. Bakı tikiş evinin satış müdürü alıcı sayının azalmasını keyfiyyətsiz materiallardan tikilən qeyimlərin artması ilə əlaqələndirir. Saxta məktəbli formaları var, hansı ki Çindən, başqa ölkələrdən kilo ilə alıb gətirirlər. Parçalar bilinmir, mənşəyi bilinmir, heç bir sertifikatı yoxdur. Bir dəfə o yuyulsa, onlar sabah istifadəyə yararsız olacaq. Uşaqların bədənləri üçün demək çox təhlükəlidir. Hətta endirimlər də alıcıların sayını artırmır. Bütün köynəklər 15 manat idi, biz elədik 12 manat. Və şalvar ətəklər də yenə 26 ölçüdən 54 ölçüyə kimi. Keçən il 25 manat idi, bu il 20 manata salmışıq. Bütün köynəklər 100% pambıq parçadandı. Şalvar və ətəklər 60% yun, 40% polyester. Bu il valideynlərin məktəbli formalarını hardan aldıqları maraq doğurur. Məktəbli formasını hardan əldə edirsiniz? Hələ evimizin yanında mağazinlər var. Artıq demək olar ki, bütün mağazinlərdə var. Neçədə qiymətlərinlə maraqlanmısınız? Bu ilin qiymətlərini bilmirəm hələ, amma keçən il məncə 15 manat koftaydı, 25 manat şalvarı idi mən biləni. Xüsusi bir mağaza var, evimizin yanında oradan almışam. Neçə almışsınız bu il? 30 manat, 40 manat belə arasında. Məktəb formaları ilə yanaşı, məktəb ləvazimatları alanlarda da alıcı qıtlığı müşahidə olunur. Ötən illərlə müqayisədə bu il alıcı qabiliyyəti nə yerdədir? Gördüyünüz kimi də ki, alıcı yoxdur, dükkan boşluqdur. Xaricdə də gələn malların qiyməti qalxıb-qalxmalı. Amma biz məcburuq ki, yerli bazara uyğun olaraq, onlara uyğun xas qiymətlər qoyaq. Yəni, ucuz aşağı indiriblər də qoyuruq. Aşağı siniflərdə oxuyan şagirdlər üçün tələb olunan ləvazimatların qiymətləri yuxarı siniflərə nisbətən daha yüksəkdir. Həmçinin bəzi digər kiçik məktəb ləvazimatların qiymətində də az da olsa artım var. Bu dəyişikliklər valideynlərin xərclərinə təsir edir. Bu məsələ dərsində, yəni baha da olsa, ucuz da olsa evdən uşağı məktəbə yola salırsanız, ona dəftər lazımdır, qələm lazımdır, çanta lazımdır. Elə bil, doğrudan mağazalar boşdur, alıcı azdır bu cəmaat. Yox, bəs almırlarsa nəyə aparacaqlar məktəbə? Yəni, elə şeylər var ki, onu almaya bilməzsən axı. Dəftəri yeniləməlisən. Bəlkə əvvəlkillə müqayisədə, məsələn, əvvəl 4 dəftər belə gedirdin, məsələn, deyirsən ki, il boyu onsuz da lazım olur da, bir 10 dənə tək cizgi dəftər, nə bilim, 10 dənə şey alırdıq, 50-50 alırdıq, 20-20 alırdıq o vaxt. Amma indi artıq o hər şey o qədər bahadır ki, xərclər o qədər artıb ki, ona görə nə qədər lazımdırsa o, siyahı tuturlar. Məsələn, 5 fən varsa 5 dəftər. Bir də şey var məsələn, mən sizə bir şey deyim, o qədər bu cür ticarət mərkəzləri və yaxud da obyektləri çoxdur deyə, hamı öz həyatyanı sahəsindən, məhlədən, dükandan, evin yaxınlığından alır deyə bəlkə və yaxud da böyük ticarət mərkəzləri var, binə sədərək filan var. Bəlkə oraya gedirlər, onlayn sifariş edə bilərlər. Ya da, onlayn alışveriş də artıq öz gözünü deyir. Daha ucuz şey çoxalıb da. Məsələn, mən baxdım, bu yaxınlarda elə maraqlandım. Belə xırda-xuruş qələmlər, rəngli qələmlər, flomasterlər, nə bilim, boyalar filan hamısını ümumiləşdirib elə ucuz qiymətə o onlayn satışlarda təqdim edirlər ki, insanlar istər-istəməz həm də ora yönəlirlər. Bunun da təsiri var. Məktəbli formaları məsələsi də önəmlidir. Bu il mən özüm belə, keçən ildə əslində, hətta sədərəyə belə getmişdim vəziyyət nə yerdədir deyə. Keçən il biraz qəliz idi. Tapa bilmirdilər ölçüləri, xüsusilə ölçülərlə bağlı ciddi problem var idi. Qiymətdən də gileylənirdilər.
Bu il çoxdur, amma keyfiyyət məsələsi də var. Bəzən baxırsan belə, bəzilərinə baxdım belə, bildiyin belə tənzif deyirlər, marla deyirlər. Hə, o cür keyfiyyət. O qədər nazik, belə keyfiyyətsiz, baxırsan ki, ona o pulu düz deyil, ucuzdur. Amma onu yudulsa heç nəyə yaramayacaq. Birazdan bu məsələ ilə bağlı belə. Bir dəfəlikdir, sözün həqiqətən aslında.